Verin. Ona heç kim demir. Hüseyin Nəzoğlu Rozaya mama deyirdi, mənə də papa deyirdi. Amma dostlar, oyunçular qalıb, bunlar oyunçulardır ki, bura kimi qalıb. Mən bura kimi... Nə fikirləşdin, qısa qayıcı, yıqımlara ayrılmalıyıq. Mən bura sadəliyimlə gəlib çıxmışam. Sən sadəliyin yox, sən bizim dəvətimizlə gəlib çıxmışam. Yox, olsa sizə bura... Sən oğullar arzulayın, buyur. Mən birinci çıxışımda da dedim, o oyuncu-oyuncaq məsələsində ki, bura oyuncu olma, oyuncular da var, oyuncaqlar da var. İkincidə də... 14 gün ərzində bütün hamını öz qızımıza qarşı döndərdin. Bəli, mən... Niyə? Sən kimi yufqa altına girmirəm ona görə. Sən! Bəli, mən... Niyə? Sən kimi yufqa altına girmirəm ona görə. Bəli, mən... Niyə? Sən kimi yufqa altına girmirəm ona görə. Bu alan olan nəticələr, diqqət, qızlı mübarizə və bu alan olan nəticələr belədir. Diqqət ekranlara. 32,118% səs verən demokratçı qalsın deyir və bu debatların axırı gələ görəyin hara çıxır. Bəli. Dən. Birincisi, o yubka altına məsələsi sənə ayıb olsun, bu bir. İkincisi, sənin başın hər axşam burada, biz axşama günü mənim qucağımdadır. Eləsi də başın mənim qucağımdadır. Səni ondan seçməyəcəm. Mən burada... Bəlkə finala kimi 4-2-yə gedəcəm, istədiyim adamları aparıb orada qoyub təhvil verəcəm. Sizi nə maraqlandırır? Burada oynayarsınız, onda nəsə deyərsiniz. Oynamırsınızsa orada sakit durun. Ora şir kimi, pələn kimi, əcdaha kimi çıxırsınız. Sonra buradan çıxandan sonra doğuşan kimi dalda danışırsınız. Doğuşan olmuyor. Burada doğuşan olduğunuz üçün çıxdınız, getdiniz, bir-bir hamınız. Vallahi, 11 nəfər yol salmışıq, gediblər. Məncə oyun bundan sonra başlayır. Burada öcə... Əvvəllər bir-birimizə qardaşsaq deyirsə, bundan sonra qardaşsaq qalmayıb ortalıqda. Mama qalıb bir də. Nə, Rozi, Rozi deymirəm də.